Bir daha sizi ürəkdən təbrik edirəm. Çox sağ olun, çox sağ olun. Əsaslı təmirdən sonra Elmi Cərrahiyyə Mərkəzinin açılışı çox gözəl hadisədir. Mən bir mərkəzlə tanış oldum. Görürəm ki, bütün işlər yüksək səviyyədə görülür. Həm təmir işləri və ən əsası odur ki, ən müasir avadanlıqlar burada quraşdırılır. O avadanlıq ki, indi dünyanın aparıcı elmi mərkəzlərində mövcuddur. Bu onu göstərir ki, Azərbaycanda səhiyyə sistemində aparılan islahatlar, görülən işlər dünya səviyyəsində görülür. Hətta deyə bilərəm ki, biz artıq Azərbaycan standartlarından da danışa bilərik. Çünki indi dünya səviyyəsində müxtəlif elmi mərkəzlər var və deyə bilərəm ki, bizim mərkəzlərimiz son illər ərzində təmir edilmiş, yaxındakı yenidən tikilmiş mərkəzlər bütün cəhətlərdən ən yüksək səviyyədədir. Həm keyfiyyət, həm rahatlıq, palataların ölçüləri, xəstələrə yaradılmış şərait, həkimlərə yaradılmış şərait və əlbəttə ki, avadanlıq. Bugün bu mərkəzdə quraşdırılmış avadanlıq ən son texnologiya. Biz çalışmalıyıq ki, vaxt aşırı bu avadanlıqları yenidən əldə edək, yenidən alaq. Çünki texnologiya yerində durmur, texnoloji tərəqqi sürətli gedir. Və bir neçə ildən sonra yeni müasir avadanlıqlar icad olunacaq, yaradılacaq. Onlardan da biz əlbəttə ki, bəhrələnməliyik. Bütövlükdə Azərbaycanda səhiyyə sahəsində görülən işlər məni çox sevindirir. Və bir neçə il ərzində bu sahədə biz ciddi dönüşə nail ola bildik. Bakıda, bölgələrdə yaradılmış tibbi müəssisələr ən yüksək səviyyədə tikilibdir. İnsanlara yüksək xidmət göstərir. Və biz deyə bilərəm ki, qısa müddət ərzində səhiyyə sisteminin maddi-texniki bazasını yeniləşdirdik, müasirləşdirdik və artıq dünyanın ən qabaqcıl elmi mərkəzlərdə olan şərait burada da var. Bununla bərabər biz həkimlərin təkmilləşməsinə də diqqət göstəririk və Səhiyyə Nazirliyi bu sahədə böyük işlər görür. Həm Azərbaycanda təşkil edilmiş təlim kursları keçirilir, həm bizim həkimlərimiz, mütəxəssislərimiz xaricə göndərilir, izam edilir. Bu proses daim aparılmalıdır. Çünki bir də demək istəyirəm ki, dünya səviyyəsində, səhiyyə sistemində tərəqqi çox sürətlidir. Və biz çalışmalıyıq ki, ən qabaqcıl texnologiyalar Azərbaycanda tətbiq olunsun. Xüsusilə nəzərə alsaq ki, bugün Azərbaycanda bu məsələlərin həlli üçün maliyyə problemləri yoxdur. Əvvəlki illərdə və təbii idi, Sovet İttifaqı dağılandan sonra bizim maliyyə vəziyyətimiz çox ağır idi. Müstəqilimizin ilk illərində bu sahəyə istədiyimiz qədər vəsait ayıra bilmirdik. Ancaq bugün vəziyyət tam başqadır. Bugün Azərbaycan qüdrətli, zəngin ölkə çevirir. Və bizim dövlətimizin əsas məqsədi sosial məsələlərin lazımi səviyyədə həll olunmasıdır. Sosial məsələlərin içində səhiyyə sisteminin inkişafı prioritet məna daşıyır. Ən qabaqcıl texnologiyalar Azərbaycanda gətirilməlidir. Həkimlərimiz vaxt aşırı öz peşəkarlığını artırmalıdırlar. Və burada ölkəmizdə qurulan bütün səhiyyə müəssisələri dünya səviyyəsində olmalıdır. Həm Bakıda, həm bölgələrdə. Və mən çox şadam ki, indi bölgələrdə də müasir elmi mərkəzlər, tibbi mərkəzlər qurulur. Diagnostika, müalicə mərkəzləri və biz bunun gözəl nəticələrini bugün görürük, gələcəkdə daha da çox görəcək. Bir daha bu gözəl hadisə münasibəti ilə sizi ürəkdən təbrik edirəm. Bu mərkəzdə işləmək də xoşdur və həkimlər üçün gözəl şərait yaradılıb. Əminəm ki, siz də xəstələrə yaxşı baxacaqsınız və beləliklə
bizim vətəndaşlarımız sağlam olacaqlar. Sağlamlıq insan üçün hər şeydən üstündür. Mən istəyirəm ki, Azərbaycan vətəndaşları sağlam olsunlar, xəstələnməsinlər və vaxtı-vaxtında müayinədən keçsinlər ki, bizim xalqımız yaşasın və yaxşı yaşasın. Bir daha təbrik edirəm.